cavab yazmalıq. Bugün Kəlbəcərin salih seçilən ziyalılarından olan Manitoba Nəsənin qonağıyıq. İstədik ki, bu gözəl şəxsiyyətdən Kəlbəcər haqqında bir neçə kəlmə dinləyək və sizlərə ərmağan edək. Həsən müəllim, xoş gördük sizi. Hoş gördük Mehit müəllim. Allah sizi var eləsin. Gəldiniz büyümeye Məhbablı şəhərini Sakit əmoğlu ilə gözəlləşdirdiniz. Sakit mənim sevimli Göydağımı, o da yaylaqlarımızı, o dağlarımızın hamısını hələ gedib çəkə bilməyib. Amma bizə verdiyi o gözəlliklərə, bəxş elədiyi gözəlliklərə görə Sakitə təşəkkürümü bildirirəm. Qardaşı Zakirə minnətdarlığımı bildirirəm. Gedib bizim kəndi, eli, ovanı çəkib. Elə bilirəm ki, özüm getdim, gəzdim. Ondan bəri birazca səbrim alınıbdır. İndi getmək həvəsi bir ayrıdır. Amma o qədər gözəl çəkiblər. Amma indi bir ürəyimdən keçir ki, kaş Sakit gedəndə bizim bir sevimli Göydağımız vardı. Ora həmişə imtahan çiçəyi yığıb gətirərdik. Qanlı kəndin başının üstü Göydağ, Sarı Yalın aşağısı. Ora Məmməd Hasan gəzəndə belə bir şeir yazmışdı ki, Əlvan gül dənizi, çiçək dənizi, ətirli dalğalar dizimdən mənim, yetməz bu dağların, göyçək dəniz, ürəyimdən mənim, gözümdən mənim. Yönəldim bulağa bir qurtum içim, çiçək fərşə dönüb gül əlçim əlçim, bəs necə tafdıyım, bəs necə keçim, min naxış pozular izimdən mənim. Yamacı çağırdım, döşü səslədim, cavab gələr deyə ümid bəslədim. Bir coşub çağlayan nəğməyi istədim, kəhliklər çıxmadı sözümdən mənim. Qurşağı çəmənə sancılıb göyün, çiçəklər füsunkar, quşlar ərköyün. Ürəyim Göydağda itibdi bugün, xəbərim olmayıb özümdən mənim. Bu gözəl şeiri Məmməd Araz rəhmətlik oxuyandan sonra və rəhmətli Osman Sarıbəlli Yaşlar İttifaqının əlində gəzdirirmiş ki, şeiri belə yazarlar, təbiət şeirini. Baxıram, Meyti qardaşımız da fanatdır, elə hamımız da təbiətin fanatlarıyıq. Sağ olun. Deməli, Məmməd Araz yazır ki, qardaş, üzümün əsiri oldu, xəbərim olmadı özümdən mənim. Sənin çiçəyinə, gülünə baxdım, yarpaqlar töküldü sözümdən mənim. Könül ayrılmıyor haça gedikdən, baxışı duruşu köhnə əlikdən, ay Sakit. Hərdən bir xəbər ver o köhnəlikdən, o dağlarda itən üzümdən mənim. Sağ ol, Həsən, sağ ol. Dağ ömrümü qış ərifdi, yaz yıxdı. Dərdim keçən yollar yazıq-yazıqdır. Desəm dilim yanar, dilim yazıqdır, deməsəm duymazlar üzümdən mənim. Nə qədər dünənim çay içildi, dağım döyəşləndi, təpəm kiçildi, neçə kənd kiçildi, şəhər biçildi, taylanıb daşındı düzümdən mənim. Var ol Həsən müəllim. Mən illər qəniyəm, illər qənimdi, illərə qəniməm, illər qənimdi, Acəri torpağı son kəfənimdir, doymaram bu qara bezimdən mənim. Sağ olun, hamıza təşəkkür ederim. Var ol Həsən müəllim, var ol.